Günlər paylaşımlarda daha çox ördək çölməsi görürdüm. Bu gün mağazamızda satışda olan dolmalıq saxsı qazanda həmin o ördək çölməsini hazırlayırıq. Vam kodda qoymuşuq dəmirin üzərinə. Yəni bu qazanlar birbaşa alovun üzərinə qoymaq olmaz. Kürə peçində də yenə listin içərisinə yerləşdirilməlidir və kürə peçində maksimum dərəcədə qaz farsunkalarından uzaq şəkildə, həmçinin odun yanırsa əgər kürə peçində odundan maksimum dərəcədə uzaq şəkildə qoyulub istifadə olunmalıdır. Ev şəraitində də bu cür dəmir atlıqlar var ki, mağazamızda onlar da satışdadır. Bu formada istifadə olunmalıdır. Yeməyin artıq iyisi elə gözəl gəlir ki, yəni müsibətdir. Yəni onun sözlə ifadə eləmək olmur. 2 kiloluq ördəyin harca yarısını istifadə eləmişik. İnşallah indi tam hazır olsun. Bu saxsı qazanda necə gözəl, yəni bu yeməklər hazırlanır, onu sizə göstərəcəm. Mağazamızda bu saxsı qazanın daha hündür forması da var ki, o qazanlar daha çox haşlamalıq qazan gedir. Yəni onun içərisində daha çox sulu yeməklər hazırlaya bilərsiniz. Piti olsun, haşlama olsun, lobya supu olsun. Yəni sulu yeməklər üçün daha idealdır. Bu qazan amma daha çox kələm dolması, daha əvvəl yəni bununla bağlı videolarımız var. Yarpaq dolması, aş, bu cür ördək çölməsi. İndi inşallah növbəti dəfə şabalıdlı ördək resepti var ki, o da çox gözəl bir reseptdir. O yeməyi də bu saxsı qazanda hazırlayıb necə gözəl alındığını göstərəcəm. Kimə bu qazanlardan lazımdırsa, bu qazanlardan əldə etmək istəyirsə, mağazamızda bu qazanlar satışdadır. Mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağ tərəfində Saray MTK şarj kompleksidir. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Taxta Bazar var. Təzə Bazarda gedir adı. Həmin bazarın içərisində fəaliyyət göstərir. Kimə bu məhsullar lazımdırsa, aşağıda nömrəmiz qeyd olunub. Zəng edə və WhatsApp yazıb öz sifarişini verə bilər. Gəlməkdə çətinlik çəkən müştərilərimiz üçün də ödənişli formada çatdırılma xidmətimiz var.